Buraxılışımız davam edir. Dəyərli izləyicilərimiz, yəqin siz də razılaşarsınız ki, asan xidmət insanların çox işini asanlaşdırıb. Bugün artıq quruma müraciət edənlərin sayı 8 milyonu ötdü. Mərkəzin mərkəzləşdirilmiş elektron növbət sistemində 8 milyonuncu şəxs kimi qeydə alınan Pəri xanım bu münasibətlə mükafatlandırılıb. O da hamı kimi asan xidmətin Quba rayonu ərazisində fəaliyyət göstərən səyyar avtobusuna yaxınlaşıb. Amma xidmətin mərkəzləşdirilmiş elektron növbə sistemində 8 milyonuncu vətəndaş olduğundan xəbərsizdir. 60 yaşlı Pəri Babayeva şəxsiyyət vəsiqəsinin dəyişdirilməsi ilə bağlı səyyar asan xidmətə müraciət edib və müvafiq xidmətdən yararlanıb. Bugün isə yeni şəxsiyyət vəsiqəsinin arxasınca gələndə o həm də xidmətin 8 milyonuncu istifadəçisi sürpriz ilə qarşılaşıb. Bu münasibətlə Pəri Babayevaya asan xidmət tərəfindən təşəkkür namə və hədiyələr təqdim olunub. Çox yaxşı qarşıladım. Üzümdə təəccüb qaldım bu işə. Bu xidmət uzun ömürlü olsun. Biz istədik ki, öz növbəmizdə həmin vətəndaşımıza hazır sənədini fərqli bir formatda təqdim edək və biz də öz növbəmizdə elektron növbə sisteminə nəzər yetirərək həmin şəxsi müəyyənləşdirdik və düşünürəm ki, maraqlı bir formatda vətəndaşımıza hazır sənədi təqdim edə bildik. Qeyd edək ki, hazırda 5-i paytaxtda və 4-ü regionlarda olmaqla 9 asan xidmət mərkəzi fəaliyyət göstərir. Bundan başqa səyyar asan xidmətin xüsusi avadanlıqlarla təchiz olunmuş 10 avtobusu dövrü olaraq ölkənin şəhər və rayonlarında xidmətini davam etdirir. Artıq bugündən martın 15-nə qədər səyyar asan xidmət Goranboy, Ağdaş və Xırdalan şəhərlərində səyyar formada vətəndaşlara xidmət göstərəcək. Aytən Əhmədova, Rauf Bayram, Sərxan Mirzəyev, ATV Xəbər. Fiziki cəhətdən məhdudiyyətli olan insanların yolda rahat hərəkəti üçün paytaxt küçələrində müxtəlif qurğular quraşdırılır.